Bakı Sağlamlıq Mərkəzindən dəvətli Taraqal cərrah Arif Ağayev ağciyərin cərrahi xəstəliklərindən danışacaq. Son vaxtlar ağciyərlərdə daha çox hansı xəstəliklərə rast gəlinir? Ağciyər əməliyyatlarında endoskopik cərrahi imkanların rolu bütün bunlar haqqında sağlam yaşamaqda. İnvaziv kardioloq Rasim Məhərəmovun təqdimatında həftə içi 5 gün ictimai kanalda. Bəli, biz başladıq. 404-1179 telefon nömrəsi açıqdır. Artıq bu telefon nömrəsini aşağıda görürsünüz. Bu andan etibarən bir saat ərzində zəng edə bilərsiniz. Məhdud zaman çərçivəsidir. Çox geniş bir mövzudur. Düşünürəm ki, indidən zəng edin ki, sonra telefonlar məşğuldur ifadəsi ilə bəraət qazandırmayasınız özünüzə. Bugünkü studiyamızın qonağı hal-hazırda görürsünüz ekranlarınızda Bakı Sağlamlıq Mərkəzindən dəvətli Torakal Cərrahiyyə Şöbəsinin rəhbəri, tibb elmləri namizədi Torakal Cərrah Arif Ağayevdir. Salam doktor. Hoş gəlmisiniz. Salam Rəqam Mərkəzi. Təşəkkür edirəm dəvətiniz üçün. Minnətdarıq dəvətimizi qəbul edib iştirak edirsiniz. Mən düşünürəm ki, bugünkü bizim bəhs edəcəyimiz xəstəliklər kifayət qədər insan həyatını ağırlaşdıra biləsi xəstəliklərdir. Özəlliklə onların ağırlaşmaları həyata bahis olur. Və sizin gördüyünüz, bax, bu ən çətin işlərdən biridir və çox şərəfli bir işdir. İstəyərdim ümumi bir yanaşmada, torakal cərrah dedikdə, torakal cərrahi xəstəliklər dedikdə, ümumi bir yanaşma edək, hansı xəstəliklərdən daha çox, əlbəttə indi burada hamısını sayacaq zamanımız yoxdur, daha çox hansı xəstəliklər aktualdır, hansı müraciətlər olur sizə, bugün hansı xəstəliklərlə bağlı biz tamaşaçılara məlumat verəcəyik, sonra tək-tək onlar haqqında bir söhbətimizi davam etdirək. Təşəkkür edirəm, Rasim doktor. Torakal cərrahi dedikdə Yunan sözü olan toraks, döş qəfəsi. Döş qəfəsi nəzərdə tutulur. Torakal cərrahiyyə isə döş qəfəsi orqanlarının cərrahi xəstəlikləri ilə məşğul olan bir bölümünə, cərrahiyyənin bir bölümünə deyilir. Əsasən ağciyər cərrahi xəstəlikləri daha geniş rast gəlindiyi üçün torakal cərrahiyyənin ən, belə desək, ən çox işlənilən, ən çox rast gəlinən patologiyalar ağciyər cərrahiyyə xəstəlikləridir. Və bu gündə torakal cərrahi əslində Azərbaycanda və dünyada cərrahiyyənin yeni ayrılmış son 30 ildə, belə deyək də, yenidən ümumi cərrahiyyədən ayrılmış bir qoludur. Və artıq bugün müasir tibbdə torakal cərrahi sürətlə inkişaf edir. Hətta bugün insanların belə deyək də, ağciyərdə cərrahiyyə olunurmu deyə bir düşüncəsi də var idi ki, bəyəm ağciyərdə cərrahiyyə əməliyyat eləmək mümkündür. Şükürlər olsun ki, bugün bütün bu əməliyyatlar olunur, hətta endoskopik üsullarla olunur. Artıq robotik və endoskopik cərrahiyyə ilə bütün bu patologiyaları aradan qaldırmaq mümkündür. Bax, hansı ağciyərlərdə aparılan cərrahi əməliyyatlar dedik? Hər halda buradakı xəstəliklərdən bəhs edəcəyik. Öncə hansı xəstəliklərdən söhbət gedir? Sırf ağciyər xəstəliklərindən söhbət gedir. Sonra biz endoskopik bizim əməliyyatlarla əvvəlki o cərrahi kəsiklər və o da aparılan əməliyyatlar, bəli, klassik cərrahi arasında bir fərqi də tamaşaçılarımızın diqqətinə çatdıraraq. Bugün ağciyərdə cərrahi xəstəliklər dedikdə bunları adətən iki qrupa bölmək daha məqsədə uyğun olardı ki, təqdimat üçündə və bilgi olsun deyə rahat qəbul olunsun. Bugün anadan gəlmə ağciyər xəstəlikləri və sonradan qazanılma xəstəlikləri deyirik. Anadan gəlmə uşaqlarda inkişaf qüsurları nəticəsində formalaşmış ağciyər xəstəlikləri nəzərdə tutulur. Bunlar ağciyərlərdə kistalar, anadan gəlmə damar anomaliyaları, ağciyərlərdə divar aralığında və ya ağciyərlərdə hər hansı bir bronxun və ya ağciyər toxumasının olmaması kimi xəstəliklər və geniş anlamda nadir rast gəlinən nəfəs borusu anomaliyaları və bu kimi xəstəliklər anadan gəlmə qüsurlara aiddir. Bunlar da müxtəlif şəkildə özünü biruzə verir. İlk öncə onu deyərdik ki, bəzən yeni doğulmuşlarda həmən aşkarlana bilən xəstəliklər və illər sonra aşkarlanan xəstəliklər. Bunlar da erkən vaxtında diaqnostikanın olunmaması nəticəsində artıq fəsadlaşmış halda, hər hansı bir ağciyər qanaxması ilə, kəskin ağciyər çatışmamazlığı, nəfəs darlığı, boğulma tutmaları şəklində müraciətlər olunur. Bunlar diaqnostika olunub, sonraki mərhələdə müalicəsi
təyin olunur. Bugünkü gün demək olar ki, əksəriyyəti qapalı üsullarla, endoskopik üsullarla icra olunur. Fərq əlbəttə çox ciddidir, amma tamaşaçılarımızın tibbi təhsil olmayan tamaşaçılarımızın diqqətinə çatdıraq. Qapalı üsul dedikdə, endoskopik əməliyyatlar dedik, hansı əməliyyatlardan söhbət gedir? Klassik cərrahiyə ilə fərqi yanaşmada nədən ibarətdir? Xəstəliyin sonrakı əməliyyat sonrası postop dövründə bir əhəmiyyəti var mı? Tamamilə ən çox verilən suallardan və sevimli suallarımızdan da insanlarımız bəzən düşünür ki, həkim xəstəliyi əllə toxunmalıdır, həkim xəstəliyi görməlidir və gözü ilə təmasda olmalıdır və bu şəkildə daha arxain əməliyyat eləyə bilər deyə bir fikir formalaşmışdı. Endoskopik əməliyyatın açıq üsuldan fərqli tərəflər və üstün tərəflər ondan ibarətdir ki, endoskopik əməliyyatlarda geniş kəsiklər icra olunmur. Yəni, döş qəfəsi cərrahiyyəsi, ağciyər cərrahiyyəsi yetəri qədər travmatik şokogen bölgə sayılır, riskli nahiyyədir. Önəmli damarlar və sinirlərlə təchiz olunduğu üçün və hər bir bizim tətbiq elədiyimiz kəsiklər bunlar insan orqanizmi üçün bir travmadır, bir zədədir. Endoskopik əməliyyatlarda isə bu zədələrin minimala indirilməsi, bəzən minimal invaziv cərrahiyyə adı ilə də təqdim olunur. Minimal invaziv cərrahiyyə ondan ibarətdir ki, minimal bir kəsiklər, minimal dəliklərdən icra olunur və xəstədən nə qədər az travma almasına bağlı xəstə daha erkən sağalmaya, belə deyək, daha erkən sağalır. Yataq müddəti qısa olur, xəstələrdə əməliyyat sonrası fəsadlar daha az olur, qanaxma riskidir, patologiyanın daha dərindən endoskopik cihazlarla daha gözəl dəyərləndirilməsi, daha dəqiq dəyərləndirməsi mümkündür. Və qapalı əməliyyatda isə biz kəsiyi aparmaq məcburiyyətində qalırıq. Xəstəyə bir travma verilir, sonra bu qalmış fəsadların həm estetik cəhətdən, həm sağlamlıq cəhətdən uzun müddətdə ağrılarla özünü biruzə verir, nəfəs problemləri filan, digər kəsiyə bağlı digər ağrı sindrom, qalıcı ağrı sindromları olur xəstələrdə, yarada qanama riski yüksəkdir əməliyyatdan sonra xəstələrin aktivləşməsi gecikir açıq əməliyyatlarda, qapalı əməliyyatlarda isə bu fəsadlarla demək olar ki, rastlaşmırıq. Bir daha vurğulayırım, 404-11-79 telefon nömrəsi zəng edərək suallarını səsləndirə bilərsiniz. Əslində, bəzi suallarımız var, onları mən səsləndirəcəm. Yeri gəlmişkən, sosial şəbəkə istifadəçiləri də sağlam yaşamaq yazaraq siz də mütləq şəkildə suallarınızı və ya eləcə də təkliflərinizi göndərin. Hansı mövzunu müzakirə etməyimizi istəyərdiniz? Bax, belə bir təkliflərinizi də gözləyirik sizlərdən. Əslində, pasiyentləri maraqlandıran bütün bu xəstəliklərin içərisində çox az saylı suallar olur. Adətən, məsələn, birinci şikayətlərlə bağlı olur. Mənim hansı şikayətlər yarada bilər bu xəstəliklər. Sonra ora getdikdən sonra həkimin yanında, yəni klinikaya getdikdən sonra mən nələr gözləyir, onun içində gedir diagnostikaları və əlbəttə müalicəsi, müalicədən də sonra təkrarlama ehtimalı. Bax, bütün bu məsələlər pasiyentləri düşünülən məqamlardır. O yüzdən gəlin, birinci onların o düşüncələsindəki formalaşan sualları, mən indi hər dəfə bir həkim olmağa baxmayaraq, bir aparıcı missiyasını yerinə yetirirəm burada və onların aspektini hər zaman düşünürəm ki, onlar hansı sualı vermək istəyərdilər. Ağciyərdə cərrahi xəstəliklərin şikayətləri ümumilikdə, hansı xəstəliklərdə daha çox hansı şikayətlərlə özünü bürüzə verir? Bugün bizə ən çox xəstələrin müraciət şəkli birinci telefon vasitəsilədir ki, həkim, bizim bu şikayətlərimiz var, bu sizə mi aiddir və ya digər həkimlərin ixtisasına mı? Bir qısa bilgisizlik və ya təbliğatın az olması insanlarda bir ağciyər patologiyalar haqqında daha az informasiya mövcuddur. Adətən, ağciyərin cərrahi xəstəlikləri və ya terapevtik xəstəlikləri ümumi əlamətlər var və xüsusi əlamətlər var. Və ən təəssüfləndirici onu deyə bilər ki, bəzi xəstələrdə ağciyərlər ağrıya həssas olmadığı üçün, ağrı impulsları, ağrı duyarlılığı aşağı olduğu üçün ağciyər orqanının ağrı olmur xəstələrdə və insanları çox vaxt çaşbaş salır. Mənim ağrım yoxdur deyə bir şey göstərirlər, müqavimət göstərirlər həkimə ki,
ki, mənim ağrım yoxdursa, mən necə xəstəyəm? Təsvirlər olsun ki, ağrı mövzusu ağciyərə aid deyil. Yalnız ağırlaşmış xəstəliklərdə ağrı döş qəfəsində ağrı şikayəti ola bilər. Adətən ən çox rast gəldiyimiz öskürək, boğulma, tənəffüs saçmamazlığı, xəstələrin bir qısa məsafədə artıq təngə nəfəsliyi və boğulma ilə özünü bir özə verir. Dediyimiz kimi, xəstəlik olan tərəfdə döş qəfəsində ağrılar gec olsa da prosesə qoşulur. Amma ilkin olaraq, əgər xəstədə bir təngə nəfəsliyi, bir boğulma, bir öskürək əlamətləri varsa, artıq və bu əlamətlər zökəmlə, kəskin respirator infeksiyalarla bağlı deyilsə, 7 gündən artıq sürürsə və müalicəyə də tabi olmursa, artıq ciddi bir mütəxəssisə müraciət olunması daha tövsiyə olunandı və arzu olunandı. Bax, indi bizim hal-hazırki çağımızda biz bir pandemiya dönəmini yaşayırıq bütün dünya olaraq. Burada deyilir ki, bənzər bax, o şikayətlər, öskürmələr, boğulmalar, hərarətin olması. Bunlar olduqda indi COVID haqqında düşünülə bilər. Burada bir diferensiasiya edərdik ki, hansı hallarda bu infeksiyon xəstəlikdir? Məsələn, 7 gün olaraq siz söylədiniz, 7 gün daha çox keçərsə, 7 gündən sonra gec də ola bilər əgər infeksiyon xəstəlikdirsə. Bunu da düşünməkdə fayda var. Bir də sadəcə, bizi izləyən tamaşaçılar deyil, bəzi həmkarlarımız da çox düzgün qiymətləndirsinlər və sizə istiqamətləndirsinlər deyə konkret o seçimi, o ayrımı necə edək? Təbii ki, xəstələrin, yəni 7 gün və ya bu şikayətləriniz varsa evdə oturun deyə bir anlamına gəlməsin. Bəli. İlkin olaraq xəstələrdə təbii ki, hər hansı bir şikayətlər varsa artıq sahə həkiminə ən azından müraciət eləməsi məqsədə uyğundur ki, bu xəstəliklər nə qədər önəmlidir, nə qədər ciddidir. Yəni, cərrahi xəstəliklər adətən davamlı qalıcı şikayətlərlə olduğuna görə biz bunu ümumi əlamətləri bölürük. Uzun sürürsə artıq bizə müraciət olunması məqsədə uyğundur. Bugün virus infeksiyalarının başlanğıcı və gedişatı ağciyər cərrahi xəstəliklərindən tamamilə fərqlənir. Yəni, virus infeksiyaları kəskin başlayır, yüksək hərarət, anidən boğulma və qripin digər əlamətləri üçün və boğulma durmadan artmaqda və daha geniş ağciyər toxumasını zədələdiyisi daha geniş həcm tutur və xəstələr qısa müddət ərzində, bəzən heç 7 gün deyil də 3 gün ərzində daha ki, ağır vəziyyətlərə düşürlər. Amma ağciyər cərrahi xəstəliklər bunlar tədricən başlaya bilər və arta-arta və çox lənk gedişli şikayətlərlə özünü biruzə verir. Dediyimiz əlamətlər əgər olarsa, təbii ki, ilkin olaraq həkim terapevtə, sahə həkiminə müraciət olunması, ilkin bir dəyərləndirilmə keçməsi şərtdir. Artıq oradan sahə həkiminin verdiyi istiqamətə görə siz ağciyər mütəxəssisinə mi müraciət edəsiniz, ya həkim infeksionistə mi? Bu artıq asılıdır xəstəliyin gedişatından. Xəstəliyin diaqnostikası dedikdə, döş qəfəsi cərrahiyyəsi biraz çox geniş bir anlamdır. Biz ağciyərlərin cərrahi xəstəlikləri ilə bağlı fikrimizi vurğulayaq. Hansı diaqnostik üsullardan istifadə olunur? Bütün ağciyər xəstəliklərinin spesifik testləri var. Təbii ki, bunlar hər bir mərkəzdə olması mütləq deyil. Nə qədər ki, ağciyər patologiyası az rast gəlinir. Bugün bizim Bakı Sağlamlıq Mərkəzinin nəzdində yaradılmış tarakal cərrahiyyə və pulmonologiya mərkəzində bu testlər duruma görə, xəstənin vəziyyətinə görə tətbiq olunur. Bunlar ən sadə ağciyər rentgenografiyasından ilkin olaraq təbii ki, xəstəni dəyərləndirdik, şikayətlərini dinlədik. Artıq həkimin beynində, fikrində bir alqoritm formalaşır ki, bu hansı qrup xəstəliklərə daha çox bənzəyir və buna uyğun olaraq qan təhlilləri, ağciyərlərin rentgenografiyası və tənəffüs testi icra olunur. Bunlar ağciyərlərdə xəstəliklərin diferensial diaqnostikasında çox əhəmiyyətli bir müayinə metodudur. Digər kompüter tomografiya bugün geniş tətbiq olunur ağciyər xəstəliklərinin diaqnostikasında. MRT müayinəsi daha geniş tətbiq olunur və digər müayinələr endoskopik müayinələrdir. Bunlar da bronxoskopiya, bronxların endoskopik müayinəsi və bu şəkildə ardıcıllıqla hər bir müayinənin lüzum olduqda tətbiq olunur.
Bronxoskopiya sedasiya altında aparılır mı? Bəli, bronxoskopiyanın göstərişindən və xəstənin durumundan asılı olaraq icra eləyəcəyimiz bronxoskopiya, biz bugün bronxoskopiyanı həm diagnostik, həm də müalicəvi məqsəddə icra edirik. Diagnostik bronxoskopiyalar adətən endoskopik, sedasiya altında, yəni ümumi anesteziya altında aparılır, bəzən narkoz da deyilir buna. Və yerli keyitməklə də icra oluna bilir. Məqsədindən asılı olaraq isə dediyimiz kimi, əgər müalicə məqsədi isə ümumi narkoz altında, ümumi anesteziya altında diagnostik yerli olaraq tətbiq oluna bilir. Suallarımız artıq var, suallarımız artıq gəlir. Klassik suallar da var bu arada. Niyə klassik dedim? Çünki həqiqətən də bu xəstəlik məsələ bir ağcərrah xəstəliyi dedikdə, mən elə tələbə olanda da birinci yerdə dururdu, indi də elə bilmirəm hansı yerdədir, amma hər halda dərhal ilk suallar bunlar oldu, səsləndirəcəyik. Anadan gəlmə xəstəliklərdən bəhs etdiniz, biraz daha onlardan bəhs edərdik. Hansı anadan gəlmə xəstəliklər var? Bugün ən çox rast gəldiyimiz ağcərrlərin anadan gəlmə xəstəlikləri ağcərr damar anomaliyaları, bunlara sekvestrasiya, damar malformasiyaları aiddir ki, hansı ki diagnostikası çox çətindir, gecikmiş olunur, adətən pnimoniya diagnozu altında, yəni artıq müasir müayinə metodlarının tətbiqi ilə daha dəqiq diagnoz qoyub və aradan qaldırmaq mümkünləşib. Lakin bu xəstələr uzun müddət öskürək və öskürəyin bəlğəmində həmin qan elementləri, bulanıq bəlğəmlər filan bu şəkildə uzun müddətdə pneumoniya adı ilə müalicə alırlar. Təəssüflər olsun ki, ağırlaşmış şəkildə qanama ilə və ya kəskin qanaxma ilə müraciət eləyirlər. Digər anadan gəlmə qüsurlarda, ağciyərlərdə anadan gəlmə törəmələr, xoş xəstəli və ya bəd xəstəli törəmələr ola bilər ki, bunlar da endoskopik cərrahi yollarla aradan qaldırılması mümkündür. Və hər hansı bir nəfəs boru keçiriciliyinin pozulması nəticəsində bronx anomaliyaları daha çox bunların arasında öz çətinliyi ilə seçilir. Və bunlar da bugün cərrahi və endoskopik üsullarla müalicə olunub, diagnostika olunub və müalicə olunub aradan qaldırılması mümkündür. Qazanılma xəstəlikləri, sonradan qazanılma ağciyər xəstəliklərini, cərrahi xəstəliklərini soruşacaqdım, amma elə tamaşaçı sualı ilə davam edəcəm. Daha çox exnokok sistləri haqqında məlumat istəyirlər və hətta bir tamaşaçımız yəqin ki, özündə və ya ailə özünü tanıdığında birində əməliyyat olunubdur. Çünki exnokok sistlərinin sonradan təkrarlama ehtimalı varmı deyə bir sual da ünvanlayıb. Exnokok sistləri. Exnokok sistləri biz qazanılma xəstəliklər arasında o mövzuya toxunacaqdır. Yaxşı oldu ki, sualla artıq daha geniş izahat verək. Exnokok sisti yoluxucu, keçici xəstəliklər qrupundandır və bunlar yediyimiz ət məhsulları və meyvə tərəvəz üzərindən exnokok qurdunun yumurtalarının orqanizmə daxil olmasından sonra yaranır. Ən çox qaraciyər və ağciyərlərdə rast gəlinir. Exnokok sistinin bəlli bir artıq bütün dünyanın qəbul elədiyi protokol müalicəsi var. Bunlar nədən ibarətdir? Sistin bəzən sist varsa cərrahi olunmalıdır deyə bir fikir formalaşıb. Amma təkcə cərrahi yetərli deyil. Bu xəstələr əməliyyatdan öncə həmin qurd əleyhinə preparatları qəbul edib, dərmanları qəbul edib, əməliyyat olunur və ondan sonra təkrar, yəni xəstənin də vurğuladığı kimi yenidən əmələ gəlməməsi üçün əməliyyatdan sonra da bir müddət bu preparatları qəbul eləməsi tövsiyə olunur. Və ölçüsündən asılı olaraq gigant ölçülü exnokok sistləri adətən açıq yolla əməliyyat olunur və ya fəsadlaşmışları. Lakin fəsadlaşmamışsa artıq bu cərrahi müalicə endoskopik üsullarla tərəfimizdən yəni, bir neçə dəfə icra olunmuşdur və bugün də uğurla icra olunmaqdadır. Təkrarlama ehtimalı var mı əməliyyatdan sonra? Əməliyyatdan sonra əgər əməliyyat qeyd etdiyimiz protokol müalicə ardıcıllığı ilə aparılmışsa,
yəni təkrarlama ehtimalı çox aşağıdır. Yəni keçmişdə dərman preparatları az idi, müxtəlif yanaşmalar belə deyək, oturmuş bir fikir yox idi. Yəni fərdi şəkildə müalicə alırdısa, artıq dünya praktikasında Azərbaycanda endemik olduğu üçün bizim də praktikamızda çox rast gəlir. Çox nadir hallarda təkrarlama ehtimalı var. Və kistin ölçülərinin kiçik olub bəzən sonradan digər nahiyələrdə formalaşması kimi bir klinik hallarda müşahidə olunmaqdadır. Çox maraqlıdır ki, yoluxmadan bəhs etdik. Burada yoluxma insandan insana mümkündürmü, yoxsa heyvandan insana söhbət gedir? Təəssüf ki, xeyr, insandan insana mümkün deyil. Bizim xinokok sistemini qəbul eləmə yolumuz yaxşı bişməmiş mal əti, adətən qara ciyər və ağ ciyərləri və yaxşı təmiz büyülmamış mı və ya təsadüf nəticəsində qəbul elədiyimiz tərəvəz məhsullarından bizə yoluxa bilər bu xəstəliklər. Lakin insandan insana yoluxma halı aşkarlanmamışdır. Bu arada ilk tamaşa sualından biz başladıq, amma ümumiyyətlə bu məsələnin biraz daha geniş aspektdən yanaşaq. Qazanılma xəstəliklər, cərrahi xəstəliklərdən, daha hansı xəstəliklərdən söhbət gedir və xüsusilə bu xəstəliklərdən danışarkən daha çox mənim maraqlı olduğum tərəf xəstəliklərin ilkin əlamətləridir. Hansı ki, bax, bu əlamətlər olarsa, düzdür, ümumi bir söylədik, boğulmadan danışdıq, öskürəkdən danışdıq. Amma hər xəstəliyin özünün bir başlanğıcı dövrü var, bir gizli dövrü var, bir kəskinləşmə dövrü var, bir xronikləşmə dövrü var və s. Müxtəlif xəstəliklərdə müxtəlif cürdür. Əlamətlər çox önəmlidir. Diqqətli olsun bütün tamaşaçılarımız. Bir daha bizə yeni qoşulan tamaşaçıların diqqətinə çatdırıram ki, Bakı Sağlamlıq Mərkəzindən dəvətli Torakal Cərrahiyyə Şöbəsinin rəhbəri, Torakal Cərrah Tibb Elmləri namizədi Arif Ağayev ilə bərabər biz ağciyərin cərrahi xəstəliklərindən danışırıq. Sizlərin sualları əsasında biz exnofoksislərindən bəhs etdik. Növbəti suallarınız varsa göndərin. Bilirəm, ağciyərin cərrahi xəstəliyi dedikdə bu tərs adamlar normalda çöldə gəzib öz şikayətləri ilə ilkin birincidə çox nadirəm müraciət edirlər. Daha çox ağırlaşmalarla və həmkarlarımız vasitəsilə yönləndirirlər. Və yaxud da ki, müəyyən radioloqlar tərəfindən müayinə əsnasında həkimlərə yönləndirirlər. Bu şəkildə olur. Amma yenə də mən düşünürəm ki, öncə məlumatlı olmamız bizim özümüzə də kömək olar ki, biz vaxtında özümüz müraciət edək və dağa daşa düşməyək. Yəni, vaxt etkisinə məruz qalmayaq. Çünki sonra son peşmanlıq fayda verməz deyiblər. Digər xəstəliklərdən indi bəhs edəcək. Qazanılma ağciyərin cərrahi xəstəlikləri hansılardır? Bugün ən çox müraciət olunan xəstələr arasında plevritlər, yəni ağciyər el arasında ciyərinə su yığılıb deyə belə təsvir olunur. Bu plevra boşluğuna maye toplanması xəstəliyidir. Və bu mayenin ikincili infeksiyalaşıb sonradan irinli prosesə çevrilməsi və empiyemalar daha çox rast gəlinir. Mövsümlə əlaqədar olaraq bu xəstəliklərin intensivliyi artmışdır. Ağciyərlərin ən çox rast gəlinən və ən ciddi xəstəliklər qrupundan olan ağciyərlərin törəmələri, şişləri, bugün xərçəng deyə təsvir elədiyimiz həmin o bədxəstəli xəstəliklər daha çox diqqət tələb edən və daha çox yanıltıcı bir qrup bax xəstəliklərdəndir ki, müxtəlif xəstəliklər, müxtəlif ümumi əlamətlərlə özünü biruzə verir. Lakin differensial diaqnostikada axtarılmış araşdırmalarda çox vaxt gecikmiş mərhələlərdə aşkarlayırıq. Daha yaxşı olardı ki, yəni erkən artıq qeyd elədiyimiz öskürək, boğulma, nəfəs darlığı, ümumi vəziyyətinin pisləşməsi, döş qəfəsində olan ağrılar artıq belə ümumi mütəxəssislərə deyil, ümumi terapevtlərə deyil, artıq bu spesifik şikayətlər varsa, artıq pulmonoloqlara ya cərrahlara birincili müraciət eləsələr daha məqsədə uyğun olar. Nə qədər ki, o xəstəliyin o araşdırma dönəmini biz erkən başlayıb, erkən də tamamlayıb xəstəyə bir faydamız toxuna bilər. Plevritin yaranma səbəbi nədir? Yəni, necə olur, yaranır? Plevrit həmin ciyərə su toplanması problemi dedikdə, bunların birincili plevritlər qeyd olunur və ikincili
İkincili, digər orqanların xəstəliyi nəticəsində, yəni, məsələn, ürək yetməməzliyi, böyrək çatışmamazlığı, qaraciyər çatışmamazlığı, reumatik xəstəliklər və travmalardan sonra plevrala boşluqlarına maye toplanması rast gəlinir və birincili plevritlər. Birincili plevritlər həmin plevra boşluğunun və ya ağciyərlərin xəstəlikləri nəticəsində formalaşmış plevritlərdir. Maye toplanması olur adətən kəskin pneumoniyadan sonra ağciyərlərin qeyd etdiyimiz xərçəng xəstəliklərində daha çox rast gəlinir və plevranın öz kəskin plevritlər, plevranın iltihabı prosesləri nəticəsində toplanır. Bugün daha çox qeyd etmək istədiyimiz xərçənglər zamanı, plevralar, digər orqanların xərçəngləri zamanı, plevral səhifələrin, plevral boşluğun zədələnməsində davamlı plevra boşluğuna maye toplanır. Baxmayaraq kimya terapiyasına aparılmış spesifik müalicələrə və bu mayenin kökünü kəsmək mümkün deyil idi son bir neçə ilə qədər. Lakin bugün müasir dərman preparatlarının və endoskopik cərrahiyyənin bir üstünlüyü ilə talk plevrodez deyə bir əməliyyat yöntəmi vardır ki, çox az travmatik bir dəlikdən icra olunan və dərman preparatının xüsusi talkın plevra boşluğuna yer edilməsi nəticəsində bu problemdən demək olar ki, 98% xəstələr azad ola bilirlər. Biz söhbətimizi davam edəcəyik. Reklamlar var, ayrılmayın. Bakı Sağlamlıq Mərkəzindən dəvətli torakal cərrah Arif Ağayev ağciyərin cərrahi xəstəliklərindən danışacaq. Son vaxtlar ağciyərlərdə daha çox hansı xəstəliklərə rast gəlinir? Ağciyər əməliyyatlarında endoskopik cərrahi imkanların rolu bütün bunlar haqqında sağlam yaşamaqda. İnvaziv kardioloq Rasim Məhərəmovun təqdimatında həftə içi 5 gün ictimai kanalda. Həftə 2-5 gün 1 saat ərzində mövzuları bizimlə bərabər gəlin burada araşdıraq. Biz müzakirələr aparırıq və sizin də zəng edərək 404-1179 telefon nömrəsinə şey aşağıda görürsünüz. Bu nömrəyə zəng edərək suallarınızı səsləndirmək imkanınız var. Məhdud zaman çərçivəsidir. Elə bu sağlamlıqla bağlı söhbət gedirsə, bu sualları, bu mövzuya müvafiq şikayəti olanlar və yaxud da marağı olan insanlar zəng edib soruşmalıdırlar deyə düşünürəm. Çünki bu bir saat ərzindəki zamanı əgər qaçırdırıqsa, elə o ömür də saatlardan ibarətdir. Üst-üstə gələndə bir insan ömrü gedir. Yəni bizim ömrümüzdən gedir bu saat. Sadəcə proqramın saatı deyil. Sadəcə biz bunu faydalı iş əmsalına çevirib, bu bir saat ərzində çalışıb maksimal dərəcədə sizlərə, əziz tamaşaçılar, müxtəlif məlumatları veririk və hansı halda, hansı həkim yaxşıdır, kimin yanına gedim, müraciət edim və yaxud da ki, qonşudan, əqrabadan, ailədən, yaxından soruşursunuz. Biz də deyirik ki, ona ehtiyac yoxdur, çünki həftə içi hər gün fərqli mövzuları, fərqli peşə məşğul olan həmkarlarımla, həkimlərlə bərabər biz müzakirələr aparırıq, edirik. Bugün də Bakı Sağlamlıq Mərkəzindən dəvətli Torakal Cərrah, Bakı Sağlamlıq Mərkəzinin Torakal Cərrahiyyə Şöbəsinin müdiri, tibb elmləri namizədi Arif Doktor Ağayev ilə bərabər biz ağciyərlərin cərrahi xəstəlikləri, torakal cərrahiyyə, ümumiyyətlə torakal cərrahiyyədə endoskopik cərrahiyyənin rolu, faydaları, üstünlükləri barədə söhbət açırıq. Eləcə də sizlərin sualları var, onları müzakirə edirik. Suallar iki qrupa bölünür. Bəzi bir qrupunu siz canlı zəng edib səsləndirə bilərsiniz. Hələ ki, zəng edib səsləndirməmişsiniz. Bir qrupunu isə sosial şəbəkə istifadəçiləri bizlər ünvanlayırlar. Onları da mən buradan özüm səsləndirirəm. Bəzən siz zəng edib burada səsləndirməyib bizim arxada öz heyətimizə desəniz, yenə də mənə deyəcək də sualınızı mən də səsləndirmiş ola bilərəm. Bu da bu ehtimalda var. Gələk suallarımıza. Suallarımız var. Maraqlı əslində məqamlardır. Çünki olmazsa olmaz dediyimiz bizim nəfəsimizdir. Həyat bir nəfəs qədər bizə yaxındır və bir nəfəs qədər də bizə uzaqdır deyirəm mən. Çünki nəfəs aldığımız qədər yaşayırıq. Düşünün ki, ağciyərlərimiz isə burada başlıca rol oynayır. Tənəffüs sistemimizin əsas o mərkəzində ağciyərlərimiz dayanır. Ağciyərlərin biz exnokok sislərindən danışdıq. Ağciyərlərin bir kisənin içindədir, plevra deyirik onun adına.
o kisənin iltihabı xəstəliyi plevritlərdən bəhs etdik. Bu arada qısa aradan öncə ondan bəhs edirdik və çox gözəl bir məqama gəldik dayandıq. Ağciyər xərçəngindən siz bəhs etdiniz. Qısa olaraq istəyərdim birinci buna giriş edək, sonra daha geniş müzakirə edərik. Ağciyər xərçəngi dedikdə bir torakal cərrahın baxışı necədir? Biz onu bilmək istəyirik. Ağciyər xərçəngləri bugün ağciyər xəstəlikləri arasında ən ağır patologiyalardan sayılır və bunlar ağciyər cərrahi xəstəlikləri qrupundadır. Biz cərrah olaraq işimiz nədən ibarətdir xərçənglərlə? Birinci növbədə xəstəliyin düzgün, dəqiq dəyərləndirilməsi. Ağciyər xərçənginin müxtəlif tipləri var, yəni 30-a yaxın fərqli tip ağciyər xərçəngləri rast gəlinməkdədir. Və hər bir xərçəng tipinin də bəlli bir müalicə taktikası var, müalicə sxemi var. Biz cərrah olaraq bizim birinci işimiz xərçəngin tipini təyin edib, yəni histoloji tipini təyin edib. Sonraki mərhələdə isə bunun yayılma dərəcəsini təyin etdikdən sonra xəstəliyin müalicə istiqamətində artıq planlar qurmağa başlayırıq. Bunun üçün ilk öncə xəstənin şikayətlərinə daha dəqiq fikir vermək lazımdır ki, adətən ağciyər xərçəng xəstəlikləri bizə müraciət etdiyində artıq qanlı öskürək şikayəti ilə müraciət edirlər. Bu çox təhlükəli, həm xəstə tərəfindən psixoloji olaraq ciddi bir ajataja səbəb olur, ciddi bir gərginliyə səbəb olur ki, bəlkəm də ilk üzr istəyir. Söhbətimizi davam etdirəcək, doktor. Telefon zəngimiz var. Alo. Alo. Salam, vaxtınız Salam. Xeyirli olsun. Hər vaxtınız xeyirli olsun. Buyurun, sizi dinləyirik. Çox təşəkkür edirəm belə verilişlər təşkil elədiyinizə görə. Sizin Mingəçevirdən Aytən xanımdır, narahat edən. Buyurun, Aytən xanım, biz təşəkkür edirik diqqətinizə görə. Çox sağ olun. Qaynatamın 70-ə yaxın yaşı var. Bir dəfə qanlı qusma olub və ondan həyəcanlanıb KT müayinəsini aparmışıq. Fibrom kalsinatlar deyiblər diaqnozunda. Arif həkimə müraciət edib soruşmaq istəyirəm ki, bu xərçənglə nəticələnə bilərmi? Sualınız var mı Aytən xanım? Üzr istəyirəm. Sualı tam sonunu, sualın başa düşənmədim, eşidənmədim. Kompüter tomografiyanın nəticəsində nə deyilmişdi Aytən xanım? Bizlər fibrom kalsinatlar var. Fibrom kalsinatlar var, ağciyər xərçənginə çevirə bilərmi? Qanlı qusması olub bir qanlı dədədə. Qanlı qusması olub, bəli. Sualınız var mı bu arada doktor üzr istəyirəm Aytən xanıma? Yəni Aytən xanıma onu soruşacaqdım ki, bu qanlı qusma mı oldu, öskürək mi oldu? Öskürəyin nəticəsində qanlı qusma. Öskürək oldu. Və ağciyər xəstəliyi olub mu öncədən? Davamlıqda keçirdik məncə, vərəm keçirdik. Vərəm keçirdik. Bəli, bəli. Amma hal-hazırda bir qanlı öskürək xaricində bir əlamətləri yoxdur deyirsiniz. Yəni, yox, heç bir tərləməsi, boğulma tutmaları. Və ya hərarəti yoxdur. Təşəkkür edirik. Allah şəfa versin, Aytən xanım. Gəlin, dinləyək. Xanımın qeyd elədiyi xəstəlik vərəm xəstəliyi, o da ağciyər xəstəlikləri, cərrahi xəstəliklərində bəlli bir yer tutmaqdadır. Ağciyər vərəmi sağaldıqdan sonra, yəni sağalma mərhələsində adətən İki görüntü ilə izlə sonlanır. Ya ağciyərdə bir kaverna qalır, tam dolmamış boşluq qalır, hansı ki, bəzən onu havalı boşluq və ya havalı kista da deyirlər. Və ya xanımın qeyd elədiyi kimi düyünlər şəklində, bəzən fibroz düyünlər deyirlər, fibroz çapıq bizim təqdimatımızda, bizim dilimizdə çapıq anlamına gəlir. Və bu fibroz düyünlər, və digər bir şey isə qalıcı əlamət, qalıq əlamətlərdən isə bu bronxektaziya şəklində davam eləyə bilər həmin vərəm xəstəliyi. Yəni, vərəm sağaldı, yerində bu dəyişikliklər qalarsa və bir müddət sonra bunlardan belə fəsadlar əmələ gələ bilir. Xanımın qeyd elədiyi və narahatçılığına səbəb olan xərçəng ola bilərmi? Təəssüflər olsun ki, vərəmdən sonra xərçəng olma ehtimalı var, çox az da olsa vərəm keçirilmiş xəstələrin bir müddət illər sonra xərçəng həmin vərəm zonasında xərçəng olması mümkündür. Bu xəstəyə tövsiyəmiz 40-60 gün ərzində təkrar tomografiya olunub, nəticələrin
müqayisə olunması daha məqsədə uyğun olardı ki, əgər o fibroz düyünlər şəklində görünən dəyişikliklər dəyişmişsə, ölçüləri böyümüşsə, o zaman artıq mütəxəssisə müraciət olunması məqsədə uyğundur. Fibroz düyünlər, yəni orada əvvəldən olmuş prosesdən qalmış bir çapıq izləridir. Bəli, iltihabı verən prosesi nəticəsində orada çapıq dəyişikliklər qalır, amma bugün bizim 70 yaşına yaxın xəstənin arxiv məlumatları olmadığı üçün və ya varsa belə onlarla birlikdə bir araşdırılması məqsədə uyğundur. Aydındır. Ona görə də Aytən xanım, buyurun, o sənətlərlə, tibbi sənətlərlə bərabər o kompüter tomografiyanın nəticəsi və digər hansı müayinələr olubsa, əgər eləcə də qan analizləri nəticəsi də mütləq olsun, əgər varsa onları da götürün və Bakı Sağlamlıq Mərkəzinə Arif Doktora yaxınlaşın. Təqdim edin, müəyyən soru-sual olunacaq, xəstəliyə bağlı soru-sualdan söhbət gedir və xəstəliyin ta keçmişinə qayıdıb oradakı bəzi məqamları aydınlaşdıracaqlar, sonra isə hazırki duruma görə qərar veriləcək ki, burada nə etmək lazımdır. Hər halda qısa cavablandırsaq, xülasə olaraq desə, fibroz çapıqlar xərçəng xəstəliyi yaranacaqdır demək deyil, amma vərəm xəstələrində ağciyər xərçəngi yarana bilərmi? Yarana bilər deyildi gələcəkdə. Biz söhbətimizə qaldığımız yerdən davam edək. Ağciyər xərçənginin əlamətlərindən bəhs edirdik. Bugün ən çox rast gəldiyimiz, qeyd etdiyimiz kimi qanlı öskürək, yəni xanımın da sualına bir hissəsi buna bağlı idi. Artıq qanlı öskürək varsa daha ciddi proseslər getdiyi düşünülməlidir və daha dərin müayinələr, daha ciddi müayinələr aparılmalıdır. İlkin olaraq xəstələrdə öskürək, quru öskürək şəklində bir durmadan adətən gecə zamanı kəskinləşən, gecələr kəskinləşən quru öskürəklər olmaqdadır. Bəzən sekretli, bəlğəmli öskürəklər müşahidə olunmaqdadır. Xərçəngin yerləşdiyi nahiyə ağciyər köklərinə yaxın isə boğulmalar artıq özünü biruzə verir. Və diagnostikasında birinci növbədə xanım da dediyi kimi kompüter tomografiya olunub artıq mütəxəssisə müraciət olunması mütləqdir. Bugün təəssüflər olsun ki, dünyada da belə bir statistika var. Xərçəng xəstələrinin inkişaf, ağciyər xərçəngi sürətli inkişaf elədiyi üçün, qısa müddət ərzində yayıldığı üçün yalnız 25%-ə qədəri, 100-dən 25%-i erkən aşkarlanmaq mümkündür. 100-dən 75%-i gecikmiş mərhələlərdə aşkarlanır. Amma bunlar son demək deyil. Yəni, bugün istər cərrahi, istər dərman müalicəsində yetər qədər uğurlu müalicələr mövcuddur. Mən təklif edirəm ki, gəlin, bu arada biz hər dəvə deyirik ki, gedin, müraciət edin deyirik və indi virtual olaraq sanki bir bizim əməkdaşlarımız sağ olsunlar o sujeti çəkib hazırlayıblar. Gəlin Bakı Sağlamlıq Mərkəzinin Torakal Cərrahiyyə Şöbəsinə və məhz Arif Doktorun yanına bir virtual səyahət edək. Baxaq görə iş şəraitində tanış olaq, sonra siz də agah olun ki, bax, bura gedirsiniz, mərkəzə gedirsiniz. Önəmli olan inamlı getmənizdir, ehtimat göstərmənizdir, çünki söhbət sizin canınızın sağlığına gedir. Gəlin izləyək. Və davam edirik söhbətimizə. Bu arada Bakı Sağlamlıq Mərkəzinin Torakal Cərrahiyyə Şöbəsinin müdiri tibb elmləri namizədi Arif Doktoru. Siz gördünüz, Arif Ağayevdən söhbət gedir. Bir daha müraciət etmək istəyirəm. Vaxtımız azdır, məhdud zaman çərçivəsində çıxış edirik. Ağciyərlərdə boğulma, öskürək,
kimi şikayetler ağciyərin cərrah xəstəliklərinə də dəlalət edə bilər. Ona görə də mütləq şəkildə öncə bir müayinəyə ehtiyacınız vardır. Həmkarlarıma da buradan səsləndirəm ki, bənzər şikayeti olanları bir mənalı şəkildə əgər tibbi göstəriş varsa ləngitmədən göndərsinlər. Çünki müayinələr burada sadədir. Ağciyərlərin rentgen müayinəsindən söhbət getdi, kompüter tomografiya müayinəsindən söhbət. Yeri gəlmişkən, bax burada bir tamaşaçı sualı var. Biraz bəssiz səslənə bilər, amma çox maraqlıdır ki, bir il ərzində neçə dəfə kompüter tomografiya və ya rentgen çəkdirə bilərik. Və yaxud da ki, rentgen çəkdirilmiş adamın təzədən kompüter tomografiya. Burada hər halda şualanma qorxusu var tamaşaçımızın və sırf elə narahatçılığın sualın əsasında bu təşkil edir. Çox tez-tez verilən suallardandır. Həkim keçən ay elətdirmişəm, kompüteri olarmı? Məsələn, 2 ay sonra elətdirim, şuadan qorxuram. Yalnız uşaqlar üçün və yaşı 6 yaşa qədər uşaqlar üçün kompüter tomografiya yalnız vacib, həyatı vacib olduğu halda eləmək mümkündür, eləmək lazımdır. Lakin yaşı 6-nın üzərində olan, təbii ki, yetkinlik yaşına çatana qədər lazım olduğu təqdirdə eləmək, kompüter tomografiya və rentgeni dəfələrlə eləmək mümkündür. Yaşlı insanlarda isə yeni yetkinlik yaşına çatmış və koca yaşlarına qədər olan insanlarda isə hər hansı bir maniyyə və hər hansı bir rəqəm artıq düşünülməmişdir ki, və ya təklif olunmayıb ki, bugün kompüter tomografiyanı il ərzində 3 dəfəmi elətdirsək, 10 dəfəmi, belə bir konkret bir fikir dünyada hələ ki mövcud deyil. Nə qədər ki, müayinələrin uzaq nəticələri və ya şua xəstəliyi hələ ki aşkarlanmamışdır. Dünya radioloqlarında, dünya rentgenoloqlarının da fikrinə görə, mövcud vəziyyətə görə ehtiyac və tələbat varsa dəfələrlə eləmək mümkündür. Və hər hansı bir şua xəstəliyinin yaranması yalnız uşaqlarda mümkündür şua təsirindən hər hansı bir bəd xəstəli xəstəliyin yaranması. Yetkin insanlarda isə bu xəstəliklərin yol açdığı sübut olunmamışdır. Uşaqlarla bağlı növbəti bir sualımız var. 8 yaşında uşaqda qaraciyərin exnokok sistləri aşkarlanmışdır, əməliyyat olundu və növbəti dəfə yenə də ağciyərlərdə rast gəlinə bilərmi? Qeyd elədiyimiz kimi, exnokok xəstəliyi qida vasitəsilə yoluxan xəstəliklər qrupundandır və ən çox rast gəldiyi nöqtə bağırsaq infeksiyası olduğu üçün birinci qaraciyərdə filtrdən keçir və qaraciyərdə tutulur. Və digər sıx rast gəlindiyi ağciyərlər, beyin, böyrəklər və digər sistemlər sonraki yerləri tutur. Və ikinci filtr olunacaq qanın filtrasiyası bariyerdən keçə bilmədiyi nöqtə ağciyər olduğu üçün təbii ki, qaraciyərdə varsa mütləq ağciyərdə kompüter və ya rentgenin olunması, dəqiqləşdirilməsi bir mənalı olaraq tövsiyə olunandır. Və yenidən əmələ gələ bilərmi? Təbii ki, qeyd elədiyimiz müayinə protokolu mütəxəssis tərəfindən aparılmazsa və təkrar-təkrar yenidən əmələ gələ bilər, həmçinin yenidən yoluxa bilər o xəstələr həmin yaşayış şəraitində davam elədikləri üçün təkrar yoluxma halları da mümkündür. Və əlbəttə, insanları təşvişə salan xəstəlik xərçəng xəstəliyidir. Daha çox biz siqaret istifadəsindən danışanda onun ağırlaşmalarından biri də ağciyər xərçəngi, qırtlaq xərçəngi. Bax, bu sətkidə söhbətlər hər zaman vurğulayırıq və xərçəng kəlməsini işləndə istərsiniz insanların beynində artıq həyatın sonu olduğu bir məqam canlanır və yaxud da ki, çox əzab, əziyyətli bir yol canlanır. Ağciyər xərçənginə tutulmuş, düşar olmuş bir insanda müalicə hansı hallarda mümkündür? İlkin mərhələlər dedikdə nəyi başa düşürük? Ümitsizliyə qapılmasınlar deyə, belə bir diaqnoz qoyulubsa müraciət etsinlər deyə, cərrahi əməliyyatda ağciyərin xərçəngi dedikdə, yəni ağciyərin hansısa payını götürmək mümkündürmü? Və yaxud da ki, nə işlər görülür? Bax, bunlar istərsiniz insanların beynində hər zaman müalicəvi, cərrahi taktikalarınız, müasir yanaşmalarınız, hal-hazırda bir torakal cərrah olaraq öz şöbənizdə də praktik fəaliyyətinizlə bağlı istəyərdim bu sahədə yeniliklər və görülən işlərdən biraz bəhs edəsiniz.
Bugün xərçəng xəstəliyinin erkən mərhələlərində birinci tövsiyə olunan cərrahi müalicədir. Ağciyər zədələnmə sahəsindən asılı olaraq isə ağciyərlərin payı, yəni bir hissəsi və bütünlüklə götürülməsi əməliyyatına qədər bir ağciyərin tamamilə insan orqanizmində iki ağciyərin birini saxlamaqla digərinin götürülməsinə qədər geniş bir əməliyyatlar icra olunması mümkündür. Və yəqin ki, izləyənlər arasında bizim bu xəstəlikdən həm müalicə olunan, müalicə olunub sağalmış və hazırda belə deyək, diagnostik üzərlərində araşdırmaları apardığımız xəstələr də var. Demək istəyərdim ki, yəni, xərçəng həyatın bir parçasıdır və bu varsa həmən hər şeyin bitdiyi nöqtəyə gəlmir. Yəni, bir statistik olaraq konkret rəqəmlər deyə bilməyəcəm, amma illər öncə, 3 il, 5 il öncə bu xəstəlikdən müalicə və əməliyyat olunmuş çox sayılı insanlar var. Təbii ki, erkən mərhələlərdə, gecikmiş mərhələlərdə isə alternativ müalicə metodlarından istifadə olunur ki, hansı ki, bugünkü gün çox yaxşı, yüksək, effektiv müalicə növləri tətbiq olunmaqdadır. Və bu, qeyd etmək istəyərdim ki, ağciyərlər üzərində cərrahi əməliyyatlar, həmçinin xərçəng zamanı çox verilən sualdır. Həkim, bu qədər ciddi əməliyyatı mütləqdirmi endoskopik edəsiniz? Bunu açıq eləsəniz daha yaxşı olmazmı? Bugün bütün dünyada nəinki endoskopik, artıq robot vasitəsilə icra olunmaqdadır və bu əməliyyatların keyfiyyəti daha yüksək olduğunu sübut olunmaqdadır ki, robot və endoskopik əməliyyatlar daha keyfiyyətli nəticələr verir. Onların fərqin tamaşaçılarımız bilmirlər, endoskopik əməliyyatda həkim əməliyyat masasının kənarında olur və kiçik dəlikdən daxil olaraq əməliyyatı icra edir. Robotik cərrahiyyədə tamam başqa bir otaqda olur. Bəli. Başqa bir otaqdan onu koordinasiya edir və adından elə hərfi mənada robotlar vasitəsilə o əməliyyat icra olunur. Yəni, hansı hərəkət edəcəyini həkim oradan koordinasiya edir. Bəli, tamam. Eyni şəkildədir. Yəni, bu dərəcədə inkişafdan söhbət gedir. Əslində, bunların hamısı ona görədir ki, ümitsizliyə qapılmayasınız. Bir çox xəstəliklərdə biz hər zaman ümitsizliyə qapılmağa biraz meyilliyik. Hər dəfə deyirik ki, bu məsələni ağciyərin xərçəngi ilə tanışdıq. Ağciyərin xərçəngi var deyəndə artıq 10 nəfər deyəndə onun bir 6-7 nəfəri artıq düşünür ki, bu adam da belə getdi. Amma əslində elə deyil. Əslində görürsünüz ki, bəlli bir mərhələ var. O mərhələdən sonra dediyiniz bəlkə də haqlı ola bilər, amma o mərhələyə qədər xəstəliyin mərhələsindən söhbət gedir. Ondan müraciət etsəniz, üzgüldürə nəticələrlə qarşılaşa bilərsiniz. Buyurun, doktor. Bir şey əlavə eləmək istəyirdim ki, insanlarda yanlış fikir formalaşma səbəbi, yəni məişət mövzusunda öz aralarında müzakirə elədikdə, insanlar o kriteri unudurlar ki, sənin xəstən hansı mərhələdə idi. Bəli. Hər kəsə birinci mərhələdə olan da deyir, bu pis xəstəlikdir, dördüncü mərhələdə olan da. Lakin burada biraz insanların planları, fikirləri, xəyalları qırılır ki, məndə də eyni addır. Ümumiləşdirirlər sadəcə. Dəqiqləşdirilməlidir. Bəli, bir də bir şey əlavə eləmək istəyərdim ki, bunun üzərinə bəzən xərçəng xəstələrində, ciyərlərində su toplanması sıx-sıx rast gəlinir və insanlarda bu ən çox verilən sual odur ki, o suyu çəkdirsə, yenidən yaranacaq deyirlər. Ona görə çəkdirməməyə qərarı alırıq. Açıqlamaq vermək istəyərdim ki, yəni, xəstəlik, aşkarlanmış xəstəlik müalicə olunmazsa yenidən yığılacaq. Suyu çəkdiyimiz zaman isə, təbii ki, xəstəlik müalicə olunmursa, o su təkrarən yığıla bilər. Və xərçəng xəstələrində bugün tətbiq olunan takt plevrodiz əməliyyatı bir prosedurdur, kiçik həcimli bir prosedurdur və o maye toplanmasının qarşısını tamamilə ala biləcək bir müdaxilədir. Əgər insanlarda suyu çəkdirmirəm və bundan sonra boğula-boğula boğulma tutmaları ilə yaşamaqdansa, yəni bir dəfə çəkdirib təzdən 10 gün sonra bir dəfə çəkdirəcəmsə, bunu niyə icra edirəm sualı verirlər. Tamamilə haqlıdırlar və bugün taf plevrodiz üsulu ilə bunu aradan qaldırmaq mümkündür. Yəni hətta maye yığılması xronik alalarsa, yəni davamlı təkrarlanan yığılarsa, bu müayinə ilə, müalicə üsulu ilə tamamilə bundan qurtulmaq mümkündür ki, hər həftə, hər iki həftədən bir gedib ciyərimdən su çəkdirdim prosedurunu icra olunmasın. Bir dəfə olundu və bitdi.
Arif doktor, ümumiyyətlə ağciyərlərin cərrahi xəstəliklərində aparılan əməliyyatlardan sonra xəstə öz həyat konfortuna hansı müddət sonra gəlib çatır? Yəni, ortalama bir rəqəm olaraq. Təbii ki, bu nisbi bir sualdır. Çünki hər bir xəstəlikdə fərdi yanaşmadan söhbət edəcək. Çox yerində verilmiş və maraqlı sualdır. Bugün insanlar hamı iş fəaliyyətində olduğu üçün əməliyyat olunsam, mən neçə gün işimdən qalacağım, mən normal aktiv həyatdan neçə gün uzaqlaşacağım. Belə suallar tez-tez verilir. Onu qeyd etmək istəyərdim ki, açıq əməliyyatlar zamanı bu müddət 14-28 gün, bəzən 30 günə qədər uzana bilirdisə, endoskopik əməliyyatlar nəticəsində xəstə əməliyyatdan sonra, təbii ki, əməliyyatın həcmi çox önəmlidir, xəstənin ümumi durumundan çox şey asılıdır, amma məsələ, video çəkilişdə qoyulan pneumotoraks səbəbindən ağciyərin kiçik bir hissəsinin əməliyyat olunub götürülməsi və endoskopiyadan sonra 3-cü gün artıq xəstə evinə dönür, əməliyyatdan 3 gün sonra və 7 gün sonra artıq iş masasının arxasında əyləşə bilər və həyatını oradan davam edə bilər, qaçmaq, aktiv fiziki hərəkətlər. Bunlar hamısı artıq 7-10 gün ərzində tamamilə bitir bu. Bəzən 5 gündən sonra, yəni əməliyyat həcminin asılı olaraq 5 günə belə yenidən normal aktiv həyata geri dönə bilir. Təxminən bir dəqiqə ərzində istəyərdim tamaşaçılarımıza ümumi tövsiyələrinizi eşidək. Bir torakal cərrahın tövsiyələri hər bir zaman maraqlıdır, çünki tez-tez bu eşidilmir. Öncə onu deyərdim ki, bu xəstəliklər sadaladığımız, haqqında danışdığımız xəstəliklər xüsusi gigiyenik və sağlam həyat tərzi ilə bunlarla xəstələnməmək daha yaxşıdır. Nəinki xəstələndikdən sonra müalicə olunmaq. Daha yaxşı olar ki, zərərli vərdişlərdən, siqaret və digər zəhərli qazlar olan mühitdən uzaqlaşmaq, aktiv həyat fəaliyyəti, yemək qurd xəstəliklərindən uzaq olmaq üçün yemək, qida, gigiyenik qaydalarına doğru düzgün riayət etmək və ən önəmlisi bunlardan keçdikdən sonra yenə də bir xəstəlik əlamətləri varsa, daha yaxşı olar ki, mütəxəssislərə müraciət olunsun. Nəinki qonşusuna və ya el həkiminə və yaxud digər bugün ümumi profilli həkimlərə deyil də, spesifik ağciyər şikayətləri varsa, ağciyər sahəsində çalışan mütəxəssislərə müraciət olunması həm xəstə üçün, həm də həkim üçün daha emosional olaraq və faydalıdır. Xəstə ona görə ki, erkən aşkarlanır, həkim də üzü ağ, xəstəni müalicə edir, nə qədər ki, gecikməkdir. Gözəl, düşünürəm ki, bu tövsiyələrə mütləq əməl etmək lazımdır, çünki söhbət sizin sağlamlığınızdan gedir. Sağlamlıq elə bir özəlliklə bu ağciyər xəstəliklərinin bütün xəstəliklərə aiddir, amma burada da bir dəfə rəngi dəyişir, sonra onu geri gətirmək çox çətindir. Doktor, mən sizə təşəkkür edirəm bir daha. Öncə dəvətimizi qəbul edib iştirak etdiyiniz üçün və əlbəttə çox dəyərli tövsiyələrinizi, fikirlərinizi, məlumatlarınızı bizlərlə bölüşdüyünüz üçün. Depavit D3 qida əlavəsidir. Bütün həmkarlarımıza hədiyyəsi var. Sizə də əlmağan olundu. Minnətdaram.